Birinci Qarabağ müharibəsində əlil olan şəxslərə bir dəfəlik ödənişlərin verilməsi ilə bağlı əksər qurumlar siyahını təqdim edib emal olunma prosesi başa çatmalıdır. Xəzər Xəbər xəbər verir ki, bunu Dövlət Sosial Müdafiə Fondunun İdarə Heyətinin sədir müavini Zəkiyə Mirzəyev sosial saatda deyib. Sədir müavini bildirib ki, yalnız bundan sonra fond tərəfindən proaktiv qaydada ödənişlər həyata keçiriləcək. İlin birinci yarısına qədər ödənişlərin verilməsinə başlanılması planlaşdırılır. Siyahılar nə qədər tez təqdim olunsa ödəniş tarixi də tezləşdirilə bilər. Qeyd edək ki, 1991-1997-ci illərdə ölkəmizin ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar hərbi xidmətdə olarkən xəsarət nəticəsində əlilliyi müəyyən edilmiş şəxslərə və onlardan vəfat edənlərin ailə üzvlərinə bir dəfəlik ödəmələrin verilməsi ilə bağlı sərəncamı əsasən birinci dərəcə əlilliyə görə 8800 manat, ikinci dərəcə əlilliyə görə 6600 manat, üçüncü dərəcə əlilliyə görə 4400 manat vəsait ödəniləcək.